Tayı rayonu Süleyman Əhmədov küçəsində obyektdə yanğın baş verib. Fövqəldə Hallar Nazirliyindən verilən məlumata görə, Nazirliyin müvafiq xilasetmə qüvvələri əraziyə cəlb edilib. Yanğın söndürmə işləri həyata keçirilir. Daxili İşlər Nazirliyindən verilən məlumata görə isə artıq əraziyə polis əməkdaşları cəlb edilib və polis əməkdaşları tərəfindən hadisə yeri mühafizə edilərək təhlükəsizlik tədbirləri görülür. Gəlin, gəlin, gəlin. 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 Gəlin, gəlin